27 sentyabr 2020-ci il tarixində Azərbaycan ordusu cəbhənin bütün istiqamətlərində uğurlu əks-hücum əməliyyatına başladı. Füzuli rayonunun məhz bu ərazisi vətən uğrunda canından keçən qəhrəmanlarımızın şəhid olduğu ilk yerlərdən biri idi. Qarşıda isə Azərbaycan ordusunun Ermənistanın 30 ilə yaxın bir müddətdə mifləşdirdiyi Ohanyan səddi var idi. Lakin döyüşün növbəti günləri bu səddin sadəcə mifdən başqa bir şey olmadığını sübut etdi. Burada tank əleyhinə minalanmış sahə, piyada əleyhinə minalanmış sahə, kirpilər bilirsiniz, texnikaların hərəkətinə maniyyə törədən və sərt dəmir yol adətən reyslərindən hazırlanan və yaxud da enli şvellər adlanan dəmir konstruksiyalı bir-birinə keçirilmiş kirpi formalı maniyyələr yaradırlar. Tank əleyhinə dərin rovlar qazırlar, yəni xəndəklər. Bu xəndəklərə bəzən, əgər yaxınlıqda su mənbəsi varsa, su da buraxıla bilir ki, məsələn, soyuq qış aylarında şəxsiyyət onun içinə girib çıxması mümkünsüzdür. Texnikanın da ora girərkən elə bir en verirlər ki, həmin xəndəklərə. Texnika girəndə ya onun lüləsi ora toxunacaq, ya girdikdən sonra çıxa bilməyəcək və s. Bunlardan əlavə tikənli məftilli maniyələr hazırlayırlar ki, onları da şəxsi heyət, xüsusi qayçılar olmadan orada keçid aça bilmir. Böyük vəsaitlər hesabına hazırlanmış bu Ohanyan səddini biz Füzuli rayonu ilk dəfə müharibə başlayandan sonra əks hücumla yardığımız ərazi oldu Füzuli rayonunun Qaraxanbəyli kəndi. İlk şəhidimiz də orada olmuşdu. Hər bir halda biz artıq dünyaya sübut eləmişik ki, Azərbaycan ordusunun, Azərbaycan əsgərinin qarşısında heç bir maniyyə onun vətənə olan sevgisini azalda bilməz. Hətta canı qanı bahasına olsa belə gənc övladlarımız işğal altında olan torpaqları azad etməklə dünyaya onu nümayiş etdirdilər ki, insan faktoru müharibənin həlledici silahıdır. Ohanyan səddi 1994-cü ildə Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyanın rəhbərliyi ilə qurulmuşdu və sonrakı dövrlərdə də gücləndirilmişdi. Bu xəttin qurulmasında məqsəd isə Azərbaycan ordusunun labüt hücumu zamanı müdafiə olunmaq və əks hücuma keçmək idi. Sədd kompleks müdafiə səngərlərindən, tank əleyhinə xəndəklərdən, məftil hasarlardan, eyni zamanda həm tank, həm də piyada əleyhinə minaların basdırıldığı sahələrdən ibarət olub. Lakin Azərbaycan ordusu, qəhrəman Azərbaycan ordusu elə vətən müharibəsinin ilk günlərində bu səddin dırnaqarası əfsanədən başqa bir şey olmadığını sübut etdi. Və müharibə başlayandan bir neçə gün sonra Ohanyan səddi cəbhənin fərqli istiqamətlərində yarıldı. Bununla da Ermənistanın uzun illər ərzində yaşatdığı bu əfsanə də görbəgör oldu. Heç bir əskərə doğma torpağını azad etmək qədər motivasiya verən ikinci faktor ola bilməz. Yəni, Ohanyan səddinin yarılması artıq Azərbaycan üçün çox böyük bir qələbənin yaxında olduğunun siqnalını verirdi. Bu bir. İkincisi də ki, əskərimiz artıq düşmənin dayandığı mövqəyə gedib çıxanda o artıq dayanmaq istəmir. Çünki qələbəni dadıb, daha çox ərazini düşməndən təmizləmək bir hissi yaranır. Təbii ki, müharibənin ilk günü ən ağır günümüz idi. Mən bir hərbisi kimi bilirəm ki, ilk ən çox itkilərimiz də o gündə oldu. Amma buna baxmayaraq dayanmadıq, durmadıq.